Curiosity Marsa 12 ay əvvəl təşrif buyurub. Marsındakı daşlar üzərində hərəkət edə bilən birinci qurğu qırmızı planetin əslində boz rəngində olduğunu aşkar edib. Alimlər artıq bir neçə suala cavab tapıldığını deyir. Bu suallardan biri Marsda mikroorqanizmlər kimi bəsit həyat formalarına şərait varmı sualdır. Cavab bəlidir. NASA alimi Jim Green. We found all the ingredients of life. Biz həyatın mövcudluğuna dair qədim çay vadilərindən nümunələr əldə etmişik. In its past. O hidrogen, oksigen və digər kimyəvi maddələrin buna sübut olduğunu deyir. Səyyar laboratoriya olan Curiosity on elmi alətə malikdir. Təzə agentliyi NASA bu qurğunun 75 min lazer atəşi ilə daş və torpağı buxarlandıraraq onların tərkibini araşdırdığını deyir. Cihaz Yer kürəsinin qonşusunun 70 min şəklini çəkib. Curiosity roveri həyat aşkarlamaq missiyasını daşımır. O, daha çox 2020-ci ildə Marsa göndəriləcək daha bir roverin missiyasına əsas vermiş olacaq. Knowing that Mars was an environment that was habitable in its past, Marsın keçmişdə həyat olduğunu bilirik. İndi biz potensial həyat göstəriciləri əldə etməyə çalışırıq. Bu suala cavab tapsaq, hər şey dəyişmiş olacaq. It will change everything. Mars günəş sistemində yer kürəsinə daha çox bənzəyən planetdir. Bu NASA alimi Charles Bolden'in sözləridir. Əgər yerdən başqa haradasa həyat olubsa, bu Marsdır. Mars mənə həyatın olduğu planet təəssüratı bağışlayır. NASA gələcək planlar üzərində işləyir. Curiosity isə Gale Crater adlandırılan çökəklikdə planetin təkamül prosesinin müəyyən edilməsi missiyasını davam etdirir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.